Akşamınız xeyir olsun. Ayrıbı xəbərin bugün olan əsas buraxılışı efirdədir. Studiyada Leyli Namik qızıdır. Əvvəlcə günün baş xəbərlərinə diqqət yetirək, sonra studiyamıza qayıdacaq. Prezident xalqa müraciət etdi, ermənilərin havadarlarına səsləndi. Bir tərəfdən atəşkəs deyilir, digər tərəfdən onlara silah göndərdi. Bizə qarşı çıxanlar sabah qapımızı hansı üzlə döyəcəklər dedi, yersiz təzyiqlərdən danışdı. Bugün bütün imkanları səfərbər ediblər bizə qarşı. Mən demirdim bunları və yığılmışıq boğaza. Xarici İşlər Nazirlərinin planlaşdırılan Cenevrə görüşünə də prezidentdən fərqli yanaşma gəldi. 28 il ərzində o qədər mənasız görüş olub ki. Qubadlıların gecə sevinci. Nə istər keçirdirsiniz? O qədər ağlamışam sevindiyimlə. Körpə şaxta yatmayı baba. Gündüz yürüşü. Əliyarlı, Şükürlü, Maisli Qubadlının qəhrəmanlarından, strateji əhəmiyyətindən, cəmatının Sumqayıta sığmayan sevincindən danışacaq. Biz humanitar atəşkəs rejiminə ona görə razılıq vermişik ki, döyüş meydanında həlak olanların meyitləri dəyişdirilsin. Amma Ermənistan burada öz iç üzünü ortaya qoyur. Onlar vəziyyətdən istifadə edərək yenidən Azərbaycanın kəndlərini, dinc insanları raket atəşinə tuturlar. Xalqı ünvanladığı müraciətdə BMT Təhlükəsizlik Şurasından tutmuş Minsk üçlüyü, ermənilərin Qarabağa gəlişindən tutmuş bugün cəhbədə yaşananlara qədər bir çox məqamlara toxunan dövlət başçısı rəsmi Yerevana müqavimət göstərməyə həvəsləndirən amillərdən, Ermənistana açıq havadarlıq edən güclərdən də danışdı. Əgər istəyirsinizsə sülh yolu ilə həll olunsun, yaxşı, biz dayandıraq. Ancaq dərhal bizə deyilməlidir ki, Ermənistan bizim torpaqlarımızdan çıxır, cədvəl verilməlidir. Neçə gündən sonra bu rayondan, neçə gündən sonra bu rayondan, neçə gündən sonra bu rayondan cədvəl verilməlidir. Ermənistan bu cədvəli verib, verməyib. Onda belə olan halda əgər atəşkəs davam edəcəksə və yenə də məsələ dondurulmuş vəziyyətdə qalacaqsa, bu bizi qane edə bilməz. Xalqa növbəti müraciətində dövlət başçısı Ermənistana açıq havadarlıq edən ölkələrdən və onların məkirli niyyətlərindən də söz açdı. Son bir ay ərzində Ermənistana kütləvi sürətdə silahlar göndərilir. Müxtəlif növ silahlar. Bütün siyahı var. Nə var, hansı təhərə gəlib, hara gəlib, nəyi gətirib, necə boşaldıb, hara göndərilib. Yaxşı, atəşkəsi istəyən niyə silah göndərir Ermənistana? Axı, Ermənistan diz çöküb, artıq onun başından elə vurmuşuz ki, ayıla bilmir. Ermənistan baş naziri cidir düzündə, sərxoş vəziyyətdə rəqs eləyən, özünü böyük sərkərdə kimi aparan, indi yıxılıbdır onun bunun ayağının altına, kömək istəyir, imdad diləyir, özünü alçaldır, xalqını alçaldır. Yoxsa silah verməyin qutaraq da, verməyin. Bizə kim verir? Heç kim vermir. Verməyin, istəyirsinizsə qutarsın, silah verməyin. İki gündən sonra gələcək. Yalvara, yalvara. Bir tərəfdən atəşkəs deyilir, digər tərəfdən onlara silah göndərilir. Bu nə məsələdir? Artıq Azərbaycan maraqları nəzərə alınmayacağı ölkə deyil, deyən dövlət başçısı, bugün Ermənistanın yanında olan güclər sabah qapımızı hansı üzlə döyəcəklər sualını ünvanladı. Minsk qrupunun fəaliyyətsizliyi də prezidentin diqqət mərkəzində idi. Əgər BMT Təhlükəsizlik Şurasının üzvləri, daimi üzvlər, Minsk qrupunun həmsədrləri bunu edə bilməyiblərsə, çəkilsinlər kənara, mani olmasınlar. Heç kimdən biz Ermənistandan fərqli olaraq köməklik istəmirik. Mani olmasınlar və Azərbaycan xalqının səbri ilə oynamasınlar. Sabah bu müxaribə qutaracaq, biz istədiyimizə nail olacaq. Bəs nətər olacaq bizim münasibətlərimiz? Azərbaycan xalqı bu haqsızlığı unudacaqmı? Unutmayacaq. Bunu bir fikirləşdirlər. Azərbaycan indi o dövlət deyil ki, onun maraqlarını kimsə kənara qoya bilər. Xeyr. Gün gələcək, gələcəklər xahişlərlə, təkliflərlə, əməkdaşlıq təklifləri ilə. Hansı üzlə bizə baxacaqlar? Bugün bütün imkanları
səfərbər ediblə bizə qarşı. Mən bir ay buna dözürdüm, bir ay demirdim bunları. Yığılmışıq boğaza. Prezident Əliyev ötən gün Birləşmiş Ştatlarda razılaşdırılan Xarici İşlər Nazirlərinin görüşünə də münasibətini bildirdi. Mən etiraz eləmirəm, görüşsünlər. O qədər mənasız görüş olub ki, bu 28 il ərzində o qədər mənasız görüş olub ki, biri artıq, biri əskik fərq eləməz. Mən demək istəmirəm ki, mən bu görüşə mənasız görüş kimi baxıram. Yox, biz istəyirik ki, bunun mənası olsun. Amma bu mənası gərək naqişənin həllini tezləşdirsin. Ermənistan havadarları sizə deyirəm, xilas etmək istəyirsinizsə bu saxta dövləti, deyin ki, çıxsın, bir sözünüzlə çıxa bilər, bir sözünüzlə. Yaxşı, onlara maliyyə, iqtisadi, hərbi, siyasi dəstək verilməsə, Ermənistan ayaq üstə dura bilərmi? Yox. Ali Baş Komandan bir daha Ermənistana hansı səviyyədə dəstək verilməsindən asılı olmayaraq, biz məqsədimizə çatana qədər davam edəcəyik mesajını verdi. Biz yolumuzu davam edəcəyik. Ateşkəs istəyirlər, səh, desinlər, işğalçı dövlətə rədd olsun, çıxsın. Yox, axıra qədər gedəcəyik. Axıra qədər, sona qədər gedəcəyik. Düşməni bundan sonra da qovacaq. Necə ki, qovuruq. Necə ki, qaçır bizim qabağımızda. Və qaçacaq. Çünki biz haqlıyıq və biz güclüyük. Azərbaycan ordusuna məxsus zərbə pilotsuz uçuş aparatlarının cəbhə xəttində güya məhv edilməsi barədə Ermənistanın yaydığı məlumatın heç bir əsası yoxdur və yalandır. Tam əksinə, bugün günorta saatlarında Ermənistan-Azərbaycan dövlət sərhədinin Daşkəsən sahəsində bölmələrimizin mövqələri üzərində uçuş keçirməyə cəhd göstərən düşmənin kvadrokopteri atıcı silahlardan açılan atəşlə məhv edilib. Ermənistan Silahlı Qüvvələri üçüncü dəfə humanitar atəşkəs rejimini köbut şəkildə pozdu. Düşmən qüvvələri səhər saatlarından Ağdam və Tərtər şəhərlərini və kəndlərini eləcə də cəbhə bölgəsində uzaqda yerləşən ərazilərimizi artilleriyadan atəşə tutur. Saat 18:15-də isə Smerç yayılım atəşli reaktiv sistemindən Tərtəri hədəf alıb. Ermənistan silahlı birləşmələri mülki əhalini hədəf almağa davam edir. Bu dəfə düşmən Tərtər şəhərini və kəndlərini artilleriyadan atəşə tutub. Nəticədə bir çox yaşayış evi yararsız hala düşüb. Bizim həyətə düşdü biri, qonşumuza düşdü, məktəbin həyətinə düşdü, inəklərimiz öldü, atımız öldü, traktorumuz bu gündə düşüb, darmadağın olub. Ancaq ki, ordumuzu sağ olsun. Ordumuz onların öhdəsindən gəlir. Bu kənddə dağılan evlər, bu formada dağılan evlər çoxdur. 8:04-dən başladılar, ateşi pozdular. Yenə kəndə 2 dənə sanariyyat düşdü. Hər gün olaraq kəndi vururlar. Amma ona baxmayaraq kənd əhalisi hamısı yerindədir. Düşmən qüvvələri Ağdamın kəndlərini də ağır silahlardan atəşə tutub, rayonun Qaradağlı kənd məktəbi və bir neçə yaşayış evinə ziyan dəyib. Uşaq bağçası yararsız hala düşüb. Ermənistan silahlı qüvvələri cəbhədən kənar cinayətlərinə də davam etdirir. Belə ki, sərhəd zonasından kənarda yerləşən Daşkəsən rayonunun ərazisinə mərmə atılması nəticəsində meşəli ərazidə yağın başlayıb. Yağının söndürülməsi məqsədi ilə ərazisiyə Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğınla Mühafizə Xidməti cəlb olunub. Aynur Əliyeva, Habil Aslanoğlu, ARB Xəbər. Bu arada humanitar atəşkəsi açıq şəkildə pozan Ermənistan silahlı qüvvələrinin Daşkəsəni atəşə tutması nəticəsində meşənin yanması ilə bağlı hadisəyə Prezidentin köməkçisi Hikmət Hacıyev Twitter hesabında münasibət bildirib. Qeyd edib ki, Fövqəladə Hallar Nazirliyinin əməkdaşları yanğını söndürmək və Ermənistanın törətdiyi ekoloji terroru minimuma endirmək üçün əraziyə cəlb olunublar. Əsir və itkin düşmüş girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyası məlumat yayıb. Məlumatda deyilir ki, oktyabrın 10-da Moskvada humanitar atəşkəs razılığının əldə edildiyi vaxtdan etibarən Azərbaycan Respublikasının həlak olmuş hər iki tərəfə aid hərbiçilərin meyidlərinin qarşılıqlı mübadiləsinə, hətta erməni hərbiçilərinin meyidlərinin bir hissəsinin birtərəfli qaydada geri qaytarmasına, eləcə də Azərbaycanda saxlanılan iki erməni hərbiçisinin və iki mülki şəxsin qarşı tərəfdəki iki Azərbaycan
azərbaycanlı girovla azad edilməsinə hazır olduğu bildirilib. Eyni zamanda Azərbaycan tərəfinin Ermənistan silahlı qüvvələrinin geri çəkilərkən döyüş bölgəsində qoyub getdiyi 85 yaşlı erməni qadının da bir tərəfli qaydada azad edilməsinə hazır olduğu diqqətə çatdırılıb. Qeyd olunanlara baxmayaraq indiyədək Ermənistan Respublikası əsirlərin və saxlanılan şəxslərin azad edilməsi və meyidlərin qaytarılması ilə bağlı Azərbaycan Respublikasının təkliflərinə cavab verməyib. Müdafiə Nazirliyi Qubadlı rayonunun işğaldan azad olunan Padar kəndinin video görüntülərini yayıb izləyək. Bəli, şəhid olan hər bir vətən övladının qarşısında baş əyirik. Sıradakı sujetimizdə canı, qanı bahası uğruna şəhid olan vətən oğullarımızın, əsgərlərimizin xalqımıza yaşadığı sevincdən danışacağıq. Ələxsus da Qubadlıların sevincindən. Çünki sonuncu qələbə xəbəri məhz onların atababa yurtları, doğulduqları torpaqla bağlıdır. Bildiyimiz kimi, Qubadlılar daha çox Sumqayıtda məskunlaşıblar. Əməkdaşlarımız qələbə xəbərini eşidən kimi, gecə saatlarında üst tutdular elə həmin qəsəbəyə, onların sevincinə şərik olmaq üçün. Qubadlıdan 27 ildir məcburi köçkün düşən Qubadlılar bax bu binada yaşayır. Təbii ki, onlar bu saatlarda, yəni gecənin bu saatına baxmayaraq heç biri yatmayıb, oyaqdır. Ona görə rahatlıqla onların qapısını döyüb hisslərini öyrənəcəyik. Axşamınız xeyir olsun. Təbrik edirik sizi. Bu gözəl gün münasibəti ilə keçməyəcəyik, zəhmət verməyək sizə. Nə hisslə keçirdiniz? Gecənin bu saatında oyaqsız. Valla danışa bilmirəm, dilim tutulubdur, Quran haqqı. Heç nə danışamırım, fəxr eləyirəm. Allah prezidentimizə kömək olsun, Allah xalqımıza kömək olsun. Bundan böyük sevinc ola bilməz. Biz artıq indən sonra yaşaya bilərik. Biz indiyyətən yaşamamışıq, qardaş. Xəbəri eşitdiniz, ilk eşidəndə nə hisslər keçirdiniz? Valla deyərəm ki, heç bəlkə də bir saat danışa bilməmişəm mən. Təbrik edirik bir daha. Sağ ol. Axşamınız xeyir olsun. Təbrik edirəm sizi. Bu böyük gün münasibəti ilə. Nə hisslər keçirdirsiniz? Qubadlı 27 ildən sonra bizim oldu. Görsün körpə uşaqda yatmayıb. Baba 6 yaşı var yatmayıb. Namımızın gözü aydın olsun ki, şəhidimizin qanı yerdə qalmadı. Minnətdarıq bütün ordularımıza. Anam, haralısınız? Qubadlının Uraşdı kəndindən. Nə hisslər keçirdirsiniz? O qədər ağlamışam sevindiyimlə. İndi Allah haqqı, indi canım gözümün yaşı quruyub. 27 il, bir igidin ömrü. Göz aydın, hamının, Azərbaycanın göz aydın. Təşəkkür edirəm. Çox sağ ol. Təbrik edirəm. Çox sağ ol. Bacım, sən nə demək istəyirsən? Hamını təbrik edirəm. İnşallah bütün torpaqlarımız alınar. Axşamınız xeyir olsun bir daha. Təbrik edirəm sizi. Xəbəri eşidəndən nə hisslər keçirdirsiniz? Sevinç, torpağımıza gedirik. Da qaçqınlıq deyilik, qaçqın deyilik, torpağımıza gedirik. Qabaq, bizim de bizim olacaq. Yaşasın Azərbaycan əsgəri. Bizim de torpaq əsgəri.
Bunlar gecə, xəbərin yenicə çıxdığı saatlarda yaşanan hisslər idi. Komendant saatı olduğundan insanlar küçələrə çıxa, sevinclərini tam yaşaya bilmədilər. Amma səhər saatlarında o yerlərdə tamam fərqli mənzərə var idi. Qubadlıların gecə sevincinə gündüz, yəni əməkdaşımız gündüz qoşulmuşdusa, səhər Ülviyyə Sumqayıtlıydı. Operatoru ilə birgə təbii ki, gördüklərini siz də görün. Qubadlı rayonunun dünən azad edilmiş yaşayış məntəqələri, Padar, Əfəndilər, Yusif Bəyli, Çay Tumas, Xanlıq, Sarı Yataq, Molla Bürhan və Qubadlı şəhəri. Əvvəl Twitterdən, sonra bir-bir kənd adları ilə prezidentin dilindən eşitdikləri xəbər Qubadlı cəmaatını Sumqayıtın küçələrinə çıxartmışdı. Kütlənin arasında Qubadlını ancaq böyüklərinin dilindən eşidən balacalarda, o yerlərin niskili ilə yaşayan yaşlılar da gördük. Bura gələndə mənim 39 yaşım vardı. Oğlumun 11 yaşı vardı. Oğlum gəldi, dedi ki, mən hərbiçi olacağım, torpaqlarımı özüm alacağım. İndi oğlumun 39 yaşı var, polkovnik leytenantdır, cəfə bölgəsindədir. Onun oğlunun 11 yaşı var. Allah'a müşkül ki aldı. Çox sevinirəm. Sevindiyim belə həddudur, yoxdur. Vallahi o gün olsun ki, qorur torpaqlar hamısını alaq. Sağ salamat ordumuz qələbə çalsın gəlsinlər. Bugünə qədər hər səhərini bu xəbəri eşitmə ümidi ilə açan Qubadlılar üçün bu səhər həmin səhər idi. 27 ildən sonra öz ata-baba yurtlarının işğaldan azad olma xəbərinin sevincini yaşayan Qubadlı sakinlərinin bir hissəsi maşın kərvanları ilə məşğullaşdıqları Qubadlı şəhərci istiqamətində bu cür coşqu ilə yürüş keçirirlər. Sevindiyimdən bu gecə, o qədər sevindiyimsən, ağlaşmışım. Bizə qaçqın yaraşmır, qaçqınlıq istəmir. Çox hisslər keçirdim, qızım. 27 ildir bunun həsrətini gözləyirdik, Qubadlı həsrəti. Bizim gücümüz birliyimizdədir. Bu gücliyə görə biz qalib gəldik. Qubadlılar üçün indiyə qədər 31 avqust tarixi var idi. Ağrılı, acılı günlərin, həsrətin başlanğıcı olan 31 avqust. İndi isə onlar üçün təqvimdə yeni bir gün var. 25 oktyabr, qələbə gününüz mübarək olsun. Ülviyyə Zülfüqarova, İlham Hikmətoğlu, ayrı xəbər. Cəbhə xəbərlərinə qayıdacağıq az sonra, amma günün digər bir önəmli xəbəri ilə davam edək. Ötən gündən fərqli olaraq bugün Azərbaycanda koronavirusa yoluxanların sayında xeyli azalma var. 527 nəfərdə virus aşkarlanıb, 131 nəfər sağalıb, 8 nəfər isə xəstəliyin qurbanına çevrilib. Bununla da koronavirusla bağlı indiyədək olan statistika belə dəyişir. 50486 yoluxma, 41410 sağalma, 679 ölüm. Aktiv xəstə sayı 8397 nəfərdir. Yeni yoluxma hallarını müəyyənləşdirilməsilə son sutqa ərzində 6814 test aparılıb. Hər ötən gün koronavirusa yoluxma sayındakı rəqəmlər yüksəlir. Xəstəliyin birinci dalğası dediyimiz vaxtla müqayisədə bu dəfə artım kifayət qədər böyükdür. Özü də durmadan çoxalır. Təhlükəni nəzərə alan həkimlər maksimum diqqətli olmağı tövsiyə edir. Mütəxəssislər, məndə koronavirus deyil, adi soyuq dəymədir, keçib gedər deyənlərə də çağırış ediblər. COVID-19-la bağlı vəziyyət təkcə Azərbaycanda deyil, dünya ölkələrində də gərginləşib. Həkimlər deyirlər ki, virus xeyli mutasiyaya uğramasına baxmayaraq yoluxuculuq qabiliyyətini itirməyib. Əksinə, bu dəfə xəstəlik özünü daha aqressiv göstərməkdədir. Öz-özü müalicə, antibiotiklərin çoxlu istifadə yersizdir. Mütləq şəkildə həkimə müraciət, izolə etmək, əlamətlərə nəzarət etmək və bu haqda mütəmadə həkimə məlumat vermək lazımdır. Vitaminlərdən, bol mayədən istifadədə heç bir problem yoxdur, bunu həmişə edə bilərlər. Mutasiyaya uğrayan virusun yeni xasiyyələri də ortaya çıxıb. Buna görə həkimlər hər hansı bir əlamət hiss etdikdə mütləq mütəxəssisə müraciət olunmalıdır deyirlər. Bildirirlər ki, soyuq dəymə əlaməti kimi qəbul etdiyimiz bəzi məqamlar bilmədən bizi yanlış yola aparar. Görürük ki, ağciyər 50% edələm, xəstə üçün rahat hiss edir. Və bu cür halları biz görürük. Bəli, klinik gedişdə müəyyən dəyişiklər var, xəstəliyin
gedişində nisbətən yumşalma deyə demək olar, amma bu insanlar arxayın salmamalıdır. Covid ilə soyuqdəmən ortaq xeyli əlamətləri var, öskürək, qızdırma, halsızlıq, bel əzəl ağrıları və s. Əgər bu cür nəfəs darlığı, tənəffüs çətinləşməsi və s. bu cür hallar varsa, mütləq bu şəxslər həkimə müraciət eləməlidirlər. Amma burada hansı həkimə müraciət olunması da əsasdır. Həkimə də gəldi müraciət etməməlidirlər. Sağ həkimlə müraciət etsinlər, telefonla bağlantı qursunlar, yəni mütləq deyil həkim gəlib onu yoxlasın. Asimptomatik vəziyyətdə, yəni simptomlar yüngül vəziyyətində evdə də müalicə izolə şəkildə edilə bilər. Bunu nəzərə almalıdırlar ki, cəbhədə də yaralılarımıza xidmət edən, onları həyata qaytarmağa çalışan həkimlərimiz də pozitiv olanda onlar artıq izolə olunurlar. İzolə olunanlar ona xidmət edə bilmirlər və xidmət edə bilməndə ciddi şəkildə boşluqlar yaranır onlara xidmətdə. Hazırda Ermənistan kimi bir düşmənlə üz-üzə qaldığımız bir vaxtda maksimum diqqətli olaq ki, bir də başımız xəstəliyə qarışmasın. Aysel Nəbiyeva, Bəxtiyar Nəsirli, ARB Xəbər. Yeri gəlmişkən koronavirus xəstəsi yaşayış yerini tərk edib, həmin şəxs Qubada yaşayırmış. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən bildirilib ki, rayon sakini Gülbaba Abdullayevin COVID-19 testi pozitiv çıxdığından ona ev şəraitində müalicə təyin edilib. Lakin adı çəkilən şəxs təyin edilən qaydalara baxmayaraq yaşayış yerini tərk edib və digər insanlar üçün real təhlükə yaradıb. Polis əməkdaşları qaydaları pozan Gülbaba Abdullayevi yaşadığı ünvana qaytarıb və sağalana qədər evdən çıxmaması barədə ciddi xəbərdarlıq edib. Onu da bildirək ki, həmin şəxsin törətdiyi əmələ hüquqi qiymət verilməsi üçün rayon polis şöbəsinin istintaq bölməsində araşdırmalar aparılır. COVID-19-a yolxanların sayı yenidən artaraq 43 milyon 450 minə, ölənlərin sayı isə 1 milyon 162 minə yaxınlaşıb. Pandemiyanın mərkəzi yenə də Birləşmiş Ştatlardır. Lakin Azərbaycana qonşu olan ölkələrdə də yoluxma statistikası ilə bağlı vəziyyət heç də ürək açan deyil. Koronavirus infeksiyasının mərkəzi Amerika Birləşmiş Ştatlarında yoluxma və ölüm halları sürətlə artır. Bu ay ərzində 29 ştatda rekord sayda yoluxma qeydə alınıb. Ekspertlərin vəziyyətin getdikcə daha da pisləşməsi ilə bağlı həyəcan təbliğ çalmasına baxmayaraq, Prezident Donald Trump yeni məhdudiyyətlər tətbiq etmək niyyətində deyil. Şirkətlərimizin çoxu vaksin məsələsində böyük işlərə imza atır. Qısa müddətdə peyvənd hazır olacaq və onun əhaliyə paylanılmasına başlanılacaq. Virus onsuz da başa çatır, lakin vaksin bu prosesi sürətləndirəcək. Yaşlılar və bir sıra xəstəliklərdən əziyyət çəkənlərin qayğısına qalmağa, həmçinin ehtiyatlı davranmağa davam edəcəyik. Lakin ölkədə yenidən karantin rejimi tətbiq edilməyəcək. Biden isə dərhal bu addımı atacaq və nəticədə 10 milyonlarla Amerikalının arzusu bir dəfəlik yox olacaq. Qonşu ölkələrə gəlincə, Türkiyədə son 24 saatda 2017 yeni yoluxma qeydə alınıb. Daha 72 nəfər virus səbəbindən vəfat edib. Bununla da infeksiyaya yoluxanların sayı 365 minə, ölənlər isə 10 minə yaxınlaşıb. Səhiyyə Naziri Fahrettin Koca Twitter hesabında etdiyi paylaşımda aktiv xəstələrin sayının artmağa davam etdiyini bildirsə də, gedişatı dəyişdirməyin xalqdan asılı olduğunu yazıb. Nazir virusla mübarizə qaydalarına əməl edilməsinin zəruriliyini bir daha vurğulayıb. Rusiyada sutka ərzində rekord sayda yeni yoluxma qeydə alınıb. 17.347 insanın infeksiyaya yoluxduğu, 219 nəfərin pandemiyanın qurbanına çevrildiyi bildirilir. Yeni yoluxmaların 5.224-ü Moskvanın payına düşür. Şəhərdə artıq müvəqqəti xəstəxanalar açılıb. Müəssisələrdə işçilərin ən azı 30%-nin evdən işləməsi göstəriş verilib. Qeyd edək ki, ölkədə virusa yoluxanların sayı 1 milyon 535 minə, ölənlərin sayı isə 26.500-ə çatır. İranda da vəziyyət gərgindir. Gün ərzində təxminən 300 insanın virus səbəbindən vəfat etdiyi, bir çox əyalətdə xəstəxanalardakı resursların tükənmək üzrə olduğu açıqlanıb. Səhiyyə Nazirliyi əhalinin virusla mübarizə tədbirlərinə əməl etməyəcəyi təqdirdə, irəlidəki həftələrdə gündəlik ölü sayının 600-ədək yüksələ biləcəyi ilə bağlı xəbərdarlıq edib. Qeyd edək ki, indiyədək İranda 570 minədək insan koronavirusa yoluxub, ölü sayı 33 minə doğru irəliyir. Gürcüstanda son sutkada koronavirusa 1872 yoluxma halı qeyd alınıb, 14 nəfər vəfat edib. Ümumilikdə infeksiyaya yoluxanların sayı 30.500-ə çatır, ölü sayı 215-dir. Ermənistanda da yoluxma sayı kritik həddə çatıb. Bir gündə 973 nəfər COVID-19-a yoluxub, 16 nəfər ölüb. Virusa yoluxanların ümumi sayı 80 minə yaxınlaşır, ölü sayı 1190-ı ötüb.
Ali Başkomandan Prezident İlham Əliyev Qubadlı şəhəri və rayonun bir neçə kəndinin işğalçılardan azad olunmasında fərqlənmiş hərbi birlik komandirləri Yaşar Həsənovu və Zaur Quliyevi təbrik edib. Dövlət başçısı onlara vətən uğrunda gedən döyüşlərdə yeni uğurlar arzulayıb. Tapşırıb ki, onun təbriklərini və təşəkkürlərini bütün şəxsi heyətə çatdırsınlar. Qubadlı uğrunda gedən döyüşlərdə istər 1992-93-cü illərdə, istərsə də hazırki əks hücum əməliyyatlarında elə Qubadlıdan olan mərd, qəhrəman oğullar döyüşüb, canını torpaqların azadlığına fəda edib. 1992-ci ildə Qubadlının müdafiəsi və Laçın əməliyyatlarında şəhid olan milli qəhrəman Əliyar Əliyev, bu günlərdə şəhid olan milli qəhrəman Polkovnik Şükür Həmidov və hazırda hərbi əməliyyatı idarə edənlərdən biri korpus komandiri Mayıs Bərxudarovdan bəhs edən maraqlı sujetimiz var. İzləyək. Sərhəddə yaxınlaşır, sərhəddə. Sərhəddə yaxınlaşmır ki. Tez trivoqa verirsən, hamı qalxır ayağa, hamı qalxır ayağa. Sərhəddi keçən kimi vurursunuz. Necə başa düşdün, qəbul? Pəhləvan komandir Əliyar Əliyev. Cəngavər cüssəli, simalı. Müsahibələrində kəlmələrindən əxlaq, mədəniyyət, hərəkətlərindən kişi ağırlığı və döyüşçü sambalı süzülən milli qəhrəman. Keçdiyi döyüş yolu və şücaəti hər kəsə məlumdur. Saymaqla bitməz. Əliyar Əliyevin təkcə 1992-ci ilin payızında 40 könüllü döyüşçü ilə birlikdə işğal altındakı Laçının 40-a qədər kəndini 4 gün ərzində ermənilərdən azad etməsi faktı milli qəhrəman haqda hər şey deyir. O, Qubadlı rayonundan idi. Düşmənə qarşı Laçının sinəsində, ürəyində döyüşürdü. İdmanda qazandığı uğurlar və bacarıqlarını döyüş meydanına daşımışdı. İstər daş qaldırma komandamız, istər futbolçularımız, istər voleybolçularımız, istər güləşçilərimiz. Biz bu turnuva gələndən sonra bir nəfər də olsun kənarda qalmadı. Bizim həm komandirimiz, həm bizim üçün doğma qardaş. Demək, aramızda əskərləri ilə öz arasında komandir söhbəti, hörmət var idi sadəcə. Əliyar Əliyev cəbhənin bütün istiqamətlərində tanınırdı. Apardığı uğurlu əməliyyatlar erməniləri qorxuya salmışdı. Düşmən Əliyar Əliyevi sözgedən istiqamətdəki əsas səth hesab edirdi. Aha, binokl dedim, verin mənə, var idi binokl, Qayğı qəsəbəsindən koridor. Oradan baxdım, meşənin içində aydındır, gecələ faralar güclü yandırmırlar, o zəif işıqlar yandırırlar da, kolon gəlindir. Gördüm, bir kolon gəlir. Amma belə gözünə görsənmir. Qaçdım komandirin yanına, rəhmət yəli müəllim yanına. Çünki komandir, kolon gəlir, bunlar bizim üstümüzə gəlir. Siz inanırsınız, tərpənmədi də. Qayıtdı, mənim adım mükafatı, mükür edir. Qardaşım, narahat olma. O sabahçı hücumun qarşısını onlar ala bilməyəcəklər. Onlar gəlir, zirzibillərin yığışdı bana buradan. Əliyar Əliyevin son döyüşü 1992-ci ilin oktyabrın 3-də, Laçının 2 kilometr reyində oldu. Tikanlı zəmi yüksəkliyi uğrunda gedən qeyri-bərabər döyüşdə tabur komandiri Əliyar Əliyev qəhrəmancasına həlak oldu. Onun ölümü taburda ruh düşkünlüyü yaratdı və ərazilər sürətlə itirildi. Ölümündən sonra milli qəhrəman adı alan Əliyar Əliyev qəlblərdə yaşamağa davam edir. Doğulduğu Qubadlının işğalı isə bu rayonun yetişən qəhrəman oğullarında qisas hissini artırdı. Yeni Əliyarlar yaratdı. Salam əsgər! Azad! Onlardan biri də 2016-cı ilin aprel döyüşlərində göstərdiyi şücaətə görə sağlığında milli qəhrəman adı alan Şükür Həmidov idi. O da Qubadlıda dünyaya göz açmışdı. Ən böyük arzusu Qubadlının və bütövlüyüdə Qarabağın işğaldan azad olunması idi. Arzusu və döyüş əzmi Lələtəpə döyüşlərinə öz töhfəsini vermişdi. Düşmənin 11 dənə tankını vurdu. Tankları alışıb yanırdı. Tank taboru dönüb. Qaçdılar. Döyüşə girməkdən imtina elədilər. Açıq aşkar. Əskərlərimiz həmişə can atırdılar. Böyük həvəslə soruşurdular ki, cənab polkovnik, nə vaxtı biz döyüşə girəcəyik? Nə vaxt biz torpaqlarımızı azad eləyəcəyik işğaldan? Həmişə deyirdim, inşallah o gün olacaq. O gün artıq gəlmişdi. Şükür Həmidov sentyabrın 27-sindən başlayan əks hücum əməliyyatlarında ön cəbhədə, ön sırada yerini almışdı. Qubadlıya da ilk ayağı basan ali döyüşçülərdən idi. Bir saatin sonunda bax o bayrağımız orada dalğalanmağa başladı. Həmişə bir arzu var ki, Ali Başkomandan əmr versin, torpaqlarımız azad edir. O gün gəldi, Ali Başkomandan əmr verdi. O günü eşitəndə çox sevindi ki, arzuma çatdım. O 11 arzusu var ki, deyirdi ki, öz torpağımı, öz kəndimə çatım, şəhid olum. Bu döyüşlərdə 9 gün bir yerdə olduq. Ondan sonra yəni bizə dəfə gördüm.
Milli Qəhrəman Şükür Həmidov oktyabrın 23-də Qubadlıda gedən ağır döyüşlərdə qəhrəmancasına həlak oldu. Prezident İlham Əliyev milli qəhrəmanın adının məhz Qubadlıda əbədiləşdiriləcəyini dedi. Bəli, Qubadlı rayonunun digər bir igid oğlu, general-mayor korpus komandiri Mayıs Bərxudarovun Əliyar Əliyev üçün içdiyi qisas andı mütləqdir ki, Şükür Həmidov üçün də keçərlidir. General-mayor Mayıs Bərxudarov milli qəhrəman Şükür Həmidovla aprel döyüşlərində çiyin-çiyinə vuruşub, birlikdə Lələtəpəni fəth ediblər. Hazırki əks hücum əməliyyatlarında da korpus komandiri general-mayor Mayıs Bərxudarovun öz imzası var. Mən şəhid olmuş bir milli qəhrəmana söz vermişəm. O vaxtdan bir bayrağın üstünə qələbə sözü yazmışam və arzu eləmişəm ki, o bayrağı inşallah Laçın koridorunda, harada ki, Əliyar Əliyev şəhid olub, məhz həmin yerdə sanacaq o qələbə bayrağı. Laçının qapısı isə artıq açılıb. Koridora qələbə yazılan bayrağın sancılacağı o andan bizi günlər, bəlkə də artıq saatlar ayırır. Nurlan Vilayətoğlu, Feyruz Rasimoğlu, Ayır Bəxəbər. Xəbər. Nəfəs kəsən sujet idi. Təşəkkür edirəm Nurlan sənə. Və maraqlı bir faktı da diqqətinizə çatdırım. Milli qəhrəman Əliyar Əliyevin oğlu Emin Əliyev atasının 40-ı günü Qubadlıda onun xatirəsinə həsr olunan abidənin açılışında özünə söz veribmiş ki, hərbçi olub atasının qisasını alacaq. Və dünən Qubadlıya daxil olan qəhrəman hərbçilərimizdən biri də məhz Emin Əliyev olub. Ay Allah, həqiqətən də Azərbaycan oğulları bir tarix yazır. Allah qorusun hamınızı, Allah qorusun. Bəli, daha bir strateji əhəmiyyətli rayonumuz düşmən tapdağından azad edildi. Söhbət təbii ki, Qubadlıdan gedir. Kəlbəcər Laçın iqtisadi rayonuna daxil olan Qubadlı Ermənistanla sərhəd olmaqla dağlıq əraziyə malikdir. Kəlbəcər və Zəngilan rayonu kimi Qubadlı da bu zonada təbii yataqları ilə fərqlənir. 27 ildir düşmən tapdağı altında qalan Qubadlı da nəhayət ordumuzun uğurlu əks hücum əməliyyatları nəticəsində işğaldan azad olundu. 826 kvadrat kilometr ərazisi, 94 kəndi, 12 tarixi abidəsi olan Qubadlının azadlığa qovuşması ilə Azərbaycan ordusu öz hücum istiqamətini genişləndirmiş, daha dəqiq desək, müharibənin hərbi müqəddəratının böyük bir hissəsini həll etmiş oldu. Qubadlı rayonu ümumiyyətən Azərbaycanın cənub qərbində olan mühüm strateji rayonlardan biridir. Belə ki, Qubadlı rayonunu sadəcə biz işğaldan azad etməklə hal-hazırda Ermənistan silahlı qüvvələrinin təmas vəziyyətindən çıxmış müəyyən bir bölgədə artıq öz sərhədlərimizi bərpa etmiş sayılır. Belə ki, Ermənistan silahlı qüvvələrindən sırf Qubadlı rayonunun 120 kilometrlik bir sərhəd var. Artıq o 120 kilometrlik sərhədin bizim nəzarətimizdə olması bu strateji mənada ciddi bir tövbədir. Qubadlının sahibinə qovuşduran ordumuz bundan sonra həm də düşmənin silah təminatı cəhətdən şah damarı sayılan Laçın dəhlizinə də nəzarət edə biləcək. Ekspertlər onu da bildirirlər ki, Qubadlının işğaldan azad edilməsi münaqişənin gedişatını da sürətləndirəcək. Düşünürəm ki, bu qədər dəhlizə yaxınlaşan Azərbaycan ordusu artıq ora daxil ola biləcək erməni texnikalarına ciddi maneə törətmək imkanları əldə edir. Bu isə Dağlıq Qarabağ ərazisində mövcud olan birləşmələrin yalnız hava yolu ilə qismən helikopterlərlə təchizatına imkan verəcək. Bu təchizatın isə aradan qaldırılması hava hücumundan müdafiə vasitələrimizlə məhdudlaşdırılacaq. Və düşünürəm ki, hələ Qubadlının əlbəttə alınması və onun yaşayış məntəqələrin azad edilməsi, artıq Laçına keçilməsi və ya Laçının özünün düşməndən azad edilməsi və dəhlilin ələ keçirilməsi demək olar ki, bəlkə də bu Qarabağ savaşının ən kulminasiyon bir nöqtədir və orada artıq düşünürəm ki, bu ələ keçirəndən sonra artıq proseslər daha sürətli cərəyən edəcək. Beləliklə, qərbdən 120 kilometr məsafədə Ermənistan, şimaldan Laçın, Hadrut, şərqdən Cəbrayıl, cənubdan isə Zəngilanla həmsərhəd olan Qubadlının işğaldan azad olunması ilə mühüm strateji mövqe əldə edən Azərbaycan Ermənistana qaçış yolu qoymur. Leyla Rəhimli, Manaf Əzizli, ARB Xəbər. Təbii ki, gün Qubadlı günüdür. Hər cümləmizin əvvəli də, axırı da elə Qubadlıdır. Təxminən 2 ay əvvəl 27 ildir Qubadlıya aparmayan Qubadlı yolundan söz açmışdıq.
Bugün isə həmişə işğal tarixində görüşdüyümüz Qubadlı sakinlərinə qələbə sevinclərini bölüşmək üçün qonaq olduq, çox şükür. 27 illik həsrətdən sonra gələn xoş xəbər onları sevinç gözyaşlarına boğdu. Bizim isə Qubadlıya ən yaxın gedə biləcəyimiz nöqtə Cocuq Mərcanlıdır. Cocuq Mərcanlıdan Qubadlıya qədər olan 111 kilometr məsafəni isə biz artıq 27 ildir ki gedə bilmirik. Bu reportajı avqustun 31-i Qubadlının işğal günündə hazırlamışdıq. Həmin gündən 2 ay keçməmiş Qubadlı mövzusuna yenidən qayıdırıq. Amma bu dəfə nəinki bu yol, getdiyimiz bütün yollar Qubadlıya aparır deyirik. Yəqin ki, Qubadlıları da son dəfədir öz torpaqlarında yox, Sumqayıtda dinləyirik. Bu körpünün elə bir suyu quruyurdu. O da Məmər haldır, görsən görür ki, yox. Məmər haldır, yoxsa zilanının girişidir o? Yox, yox, yox. O Məmər haldır, o zaddan qəziyana keçən körpü. Bilmədim mən nə edəyəm. Bilmirəm, o qədər sözüm var ki, o qədər doluyam ki, neçə illərdir ki, o ağrıları mən yaşayıram. İnşallah gələrsiniz ora, biz Qarabağın pulovu ilə deyək, Qubadlı pulovu ilə biz sizi qarşılayırıq, gözəl süfrəmiz açılar. Biz şəhid ailəsi, şəhid övladı olaraq daha çox sevinirik. Nəyə görə? Çünki bizim atalarımızın təbii ki, qisası alındı, qanı qanla yuyuldu. Biz bu idi, yəni çox səbirsizliklə həqiqətən gözləyirdik. Yəni, sevincimizin həddi hüdudu yoxdur. Bugün Qubadlılar sanki 27 il bundan əvvələ doğma yurdundan çıxdıqları yaşa qayıtmışdılar. Qocalar yaşlı, yaşlılar gənc, gənclər körpə olmuşdular. Sanki keçən 27 il heç yaşanmamış, onların xatirələrini, uşaqlıqlarını, arzularını aparmamışdı. Qubadlı işğal olunanda 4-5 yaşım var idi və çox qəribədir ki, hal-hazırda mənim övladlarım 4 və 5 yaşlarındadır. Biz Qubadlıda doğulsaq da Qubadlını görməmişik. Yəni uşaqlığım çox erkən çıxmışıq deyə heç nə xatırlamırıq. Amma o qədər danışılıb ki, bizə Qubadlı haqqında, o qədər məhruzluqda kimin evi hardaydı, məktəb hardaydı, nə hardaydı, o qədər danışılıb. Biz sanki onu öz gözümüzlə görmüşük kimi xatırlayırıq. Gedərəm yerimə, yurduma, gedərəm qabrimi yoxlayaram, ziyarət eləyərəm, ailəm də orada ölüb, oğlum da oradadır. Əlbəttə sevinirəm, yerimə, yurduma gedirəm, özüm də onların yanında ölərəm, torpağımı istəyirəm, vətənimi istəyirəm, gedərəm orada bir saz asaram, çörək pişirərəm, orada bir Qubadlı aşı pişirərəm, yaxşı qonaqlıq eləyəm sevindiyimdən. Ən əsasdakı qəmsallığımız oradadır. Əgər mən bu günlərim... Qardaşımı qəbrim gedir, ziyarət edə bilmirsə. Nəhayət, bu həsrət də, yarımçıq qalan cümlələr də sona çatdı. İşğalından 28 il keçməmiş biz Qubadlıya qayıtmağa hazırlaşırıq. Bakıdan Qubadlıya qədər olan 400 kilometr məsafə də artıq bir addım qədər yaxın görünür. İlahə Məmmədova, Aytac Araz, Qadir Əliyev, ARB Xəbər. Həqiqətən də elə bil, bütün məcburi köçkünlərin bütün xatirələri hamısı bir-birinə bənzir. Sanki 27 ildə hamımız eyni taleyi yaşamışıq. Çox maraqlıdır. Və sonda Müdafiə Nazirliyinin Qarabağ Azərbaycandır adlı yeni video çarxını sevə-sevə təqdim edirik. Bəli, Qarabağ Azərbaycan deyilə bu möhtəşəm kəlmə ilə əsas efirimizi yekunlaşdırırıq. Saat 10-da xüsusi buraxılışla yenidən qarşınızda olacaq. Hələlik.